Sərnişinlər çox, avtobuslar isə köhnədir. Göyçay rayon mərkəzindən kəndlərə sərnişin daşımayla məşğul olan avtobuslar köhnə və bəziləri isə istismar müddətini başa vurub. Uzun müddət müxtəlif istiqamətlərdə hərəkət edən avtobuslar 2017-ci ildə yenisi ilə əvəz olunsa da, amma günün tələblərinə cavab vermir. Sərnişinlərin sözlərinə görə avtobuslar marşrut üzrə hərəkət edən zaman xarab olur. Bu səbəbdən də sərnişinlər ya yolda qalmalı, ya da əlavə xərc çəkərək taksi ilə getməli olurlar. Əlbəttə çətindir. Taksi gözləyirik orada. Gəlir, gəlmir, gecə olur, tez olur, belə. Axırı əlacımız kəsilib, Allah kömək olsun, kətdən çıxıb gəlir, buna minib gəlirik gələnlər. Həqiqi çətinlik, ha. Şoförümüz də yorulub, yazıq düzəltdirməkdən. Biz özümüz də balaca avtobus verilər, sığmır. İki kəndə baxırıq, Yalmanlək. Çox çətinliyi ilə gəlib gedirik. Xahiş edirik, nə olar, bizə bir avtobus yaxşı təşkil eləyin də bizim avtobusa. Elə olur musasın, sınır, yolda? Sınır, elə, İsrail namı sınıb, təkər partlayıb yolda qalıb camat hamısı. Sürücülər də köhnə avtobuslardan beziblər. Onsuz da yararsız olan yollarda nəqliyyat vasitələri sıradan çıxır. Məsələ ilə bağlı Göyçay Sərnişin Daşıma Müəssisəsindən bildirdilər ki, hər gün avtovağzaldan 30-a yaxın kənd istiqamətində 14 avtobus hərəkət edir. O ki, qaldı avtobusların köhnə olması bu məsələ qurumu da narahat edir. Növbəti illərdə avtobusların daha yeniləri ilə əvəz olunması nəzərdə tutulub. Rəşid Rəşidov, Asiman Səlimov, Əli Cəfərov, Xəzər Xəbər.